Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Möhtəşəm bir mənzildə qarşınızdayıq. Nərman metrosu yaxınlığından piyada 5-10 dəqiqəlik məsafədən salamlayırıq sizi. 18 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsində 102 kvadrat ölçülü 2 otaqdan 3 otağa birinci işıqla düzəlmiş və super də təmir edilmiş, tam əşya və texnika ilə təchiz edilmiş bir mənzil göstərəcəm bugün sizə. Xol hissəni görürsünüz. Xolda döşəmədə qranit isti döşəmədən istifadə edilib. Əla divar işləmələri var. Üslub olaraq lüks modern üslubdadır. Giriş qapımızı görməkdəsiz, texniki yerləşməni izah edeyim sizə. Giriş qapısından girdikdə sağ istiqamətdə mənzilin qonaq sanuzeli yerləşir. Burada əsas sanuzeli yerləşir. Yenə eyni tekstura, daraq və yüzgü işləmələri görürsünüz. Giriş qapısından solda belə bir açarlıq və dresor əvəzi tam boy yüzgü yerləşdirilib. Daha sonra xol hissədə belə bir böyük ölçülü tam boy gömmə bir qarderob mebeli yığılıb. Kifayət qədər böyük ölçülüdür gördüyünüz kimi. Son dövrlərin dəbinə uyğun membran teksturadan və şüşə qapaqlardan əla yaraşıb xol hissəyə. Daha sonra burada giriş qapısı ilə üzbəüz mənzilin qonaq otağı yerləşir. Burada uşaq yataq otağı yerləşir. Burada mənzilin mətbəxi və burada isə əsas yataq otağı yerləşir. Bir daha qeyd edirəm, tam əşya və texnika təchizatını görəcəksiniz. Mənzilin təmiri olduqca lüks və keyfiyyətli təmir edilib. Divarlarda divar kağızı və ya sadə emulsiyalardan istifadə edilməyib. Dekorativ venesiyanka növü olan məxməri teksturalardan istifadə edilib və əlavə olaraq qonaq otağında travertin tekstura da var. Mətbəxdə isə qumlu teksturalar, yəni son dövrlərin dəbinə uyğun və keyfiyyətli materiallardan istifadə edilib. Qonaq otağının gözəlliyini və möhtəşəmliyini görürsünüz. Tam əşya texnika təchizatı var. Girdikdə sağda belə bir dekorativ hissə, əla faskalı güzgülərlə divan kreslo, jurnalli dəstinə qədər, yəni yumuşaq mebel dəsti tam olaraq yerləşdirilib və divan arxası travertin və qara ursiklu işləmələrlə olduqca gözəl təchiz edilib. Burada belə bir 6 nəfərlik mərmər üzüklü belə bir yemək masası yerləşdirilib və otağın ən əsas, qonaq otağının ən əsas hissəsi belə bir böyük ölçülü twistent yerləşdirilib. Həm altlığı böyükdür, həm də sağ və sol hissələrində belə bir saxlanış yerləri düzəldilib. Daxili gizli işıqlar işlənib. Samsung markalı TV-yə qədər yerləşdirilmiş vəziyyətdədir. Bir balkon var mənzildə. O balkona da qonaq otağından daxil ola bilirsiniz. Olduqca geniş ölçülü balkondur, həm də texnika balkonudur mənzilin. Kombi sistemi və kollektor sistemi orada yerləşdirilib. Mənzilə əyani baxış keçirdiyiniz zaman tam baxışının və panoramasının da şahidi olacaqsınız. Qarşısı tam açıq, gün düşən bir mənzildir. Bir daha qeyd edirəm, Nərmanov metrosu yaxınlığında yerləşir. Əliyar Əliyev küçəsində yeni tikili 18 mərtəbəli binanın 15-ci mərtəbəsində 102 kvadrat 3 otağa ideal düzəlmiş mənzildir. Yəni bütün otaqların giriş və çıxışı koridordandır və bütün otaqların ayrıcı olaraq birbaşa çölə pəncərəsi var. Daxil olaq mətbəxə. Mətbəxdə də yenə tam tərtibatı görürsünüz. Böyük ölçülü bir mətbəx mebeli yığılıb. Yenə membran panellərdən üzəri süni mərmərlə sinəlik və üzəri işlənib. Qaz və gizli aspiratına qədər yerləşdirilib. Moykanın yanında qabıyana qədər qoyulmuş vəziyyətdədir. Daha sonra burada penal hissədə Samsung markalı mikrovalnovka, Samsung markalı soba, elektrik sobası və Toshiba markalı bir soyuducu yerləşdirilib. Və mətbəxin sağ tərəfində rica girinti var idi. Burada əlavə saxlanış yeri ilə dəyərləndirilib. Alt hissəsi də qapalı saxlanışlardır. Üstdə isə öz qab-qacaq dəstlərinizi rahatlıqla yerləşdirə bilərsiniz. Yenə burada da 4 nəfərli bir mətbəx masası yerləşdirilib. TV-yə qədər qoyulub. Olduqca gözəl dekora edilib TV yerləşən hissə. Divarlarda isə qumlu boyadan istifadə edilib. Mənzildə qapı tutacaqlarına qədər hər şey olduqca keyfiyyətli və brend firmaların məhsullarıdır və bütün otaqlarda kondisionerlərə qədər hamısı quraşdırılmış vəziyyətdədir. İndi isə daxil olaq uşaq otağına. Mənzildə əşya planlaması peşəkarlıqla aparılıb. Hər bir əşyanın, hər bir xırda detalın yerləşimi, funksionallığı tam olaraq nəzərə alınıb və burada da genişliyi saxlamaqdan ötürü məhz qarderob mebeli yataq üzərində yığılıb. Həm üst hissələr tam boy
şkaf vardı, həm mərkəzi tumba hissəsi belə bir tam boy şkafla əhatələnib. Sol və sağ hissədə də yenə əlavə saxlanış yerləri var və yazı masasına qədər quraşdırılmış vəziyyətdədir. TV yerləşimi burada nəzərə alınıb. Elektrik sistemi Panasonic'dir. Santexnika sistemi Türkiyə istehsalı KAS'dır. Bir daha qeyd edirəm. Nə vurğulayıramsa, hamısı birəbir sözümüzə uyğun təmir zamanı istifadə edilən inşaat materiallardır. Burada isə mənzilin əsas yataq otağı yerləşir. Yəni burada da genişliyi görürsünüz. Burada da əşya planlaması tam olaraq həyata keçirilib. Belə bir böyük ölçülü make-up quraşdırılıb. Gördüyünüz kimi olduqca da gözəl yaraşır bura. Və böyük ölçülü yataq dəsti. Üzəri əla dekor edilib, faskalı güzgülər və gips panellərlə. Yəni burada plastik panellər və yaxud adi dekorlar istifadə edilməyib. Burada isə otağın 4 qapılı böyük ölçülü bir qardirob mebeli yerləşdirilib. Olduqca da gözəl yaraşır bura. Və son olaraq sanuzelləri təqdim edəcəm sizə. Məlumatlarını bir daha xatırladacağam. Sənədi çıxarışdır bu mənzilin. İpotekaya uyğun müştərilər də müraciət edə bilər. Və mənzilin böyük ölçülü sanuzeli. Burada əla teksturalı qranitləri görürsünüz. Böyük ölçülü bir moydadırdan istifadə edilib. Hər bir xırda aksesuarına qədər quraşdırılmış vəziyyətdədir. Böyük ölçülü bir duş kabinisi ayrılıb. Suşulka yerləşimi burada sağ istiqamətdə və böyük ölçülü 8 kiloqramlıq bir Samsung markalı paltaryan quraşımını burada həyata keçiriblər. Burada isə digər sanuzel yerləşir. Yəni burada da tam aksesuar yerləşimi və əla teksturalı qranitlər. Belə mənzili demək olar ki, tam olaraq təqdim eləməyə çalışdım sizə. Nərimanov rayonu, Əliyar Əliyev küçəsi, Nərimanov metrosuna piyada 5-10 dəqiqəlik məsafədə 18 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsində möhtəşəm təmir edilmiş, tam əşya və texnika ilə də təchiz edilmiş 3 otaqlı bir mənzil təqdim edirdik sizə. Mənzilimizin sənədi çıxarışdır, yəni qupça 102 kvadrat ölçüdədir. Tam əşyalı və texnikalı start olaraq təyin edilən qiymət 395.000 manatdır. Real alıcılara endirim nəzərdə tutulur. Yaxşı da endirim nəzərdə tutulur, belə deyək. Mənzilə yəni baxış keçirdiyiniz zaman ev sahibi ilə qiymət danışıqları rahatlıqla apara biləcəksiniz. Mənzil haqqında bizdən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, Reka Əmlak.